Gözəl və səvrən çiçələrdən biri olan çoban yastığı sadəcə görünüşünə görə deyil, həm də faydalı xüsusiyyətlərinə görə geniş istifadə olunur. Hələ qədim zamanlardan insanlar bu çiçəyin suyundan həm dərman kimi daxilə qəbul edib, həm də kosmetik məhsul kimi istifadə ediblər. Çoban yastığının suyunun əsas faydaları bunlardır: dərini yeniləyir, antiseptik təsiri sayəsində davamlı istifadəsi dərini təmizləyir, canlandırır və gözəlləşdirir. Dişlərə çox faydalıdır. Diş fırçanızı bir neçə dəqiqə çoban yastığı soyunda saxlayıb dişlərinizi fırçalayın. Bu proseduru 2-3 dəfə təkrarlayın və dişlərinizin necə yaxşılığa doğru dəyişdiyini görəcəksiniz. Belə ki diş ətini möhkəmləndirir, bakteriyaları öldürür, ağızdakı xoşa gəlməz iyi aradan qaldırır. Saçları möhkəmləndirir, tökülməni dayandırır, onları daha canlı və gümrah edir. Həftədə 2 dəfə saçlarınızı bu çiçəyin suyu ilə yuyun. Möhtəşəm nəticələr əldə edəcəksiniz. Həmçinin siz bir miqdar çoban yastığı suyunun istifadə etdiyiniz şampuna da əlavə edə bilərsiniz. Həzm sisteminə, xüsusən mədə bağırsaq üçün çox faydalıdır. Bir stəkan çoban yastığı suyunun səhər və axşam olmaqla gündə 2 dəfə qəbul edin və mədə bağırsağınızı uzun müddət sağlam formada saxlayın. Sinir sisteminə müsbət təsir edir. Yatmazdan 30-45 dəqiqə əvvəl bir fincan çoban yastığı suyu qəbul edin. Bu sizin sinir sisteminizi sakitləşdirəcək və sağlam yuxuya səbəb olacaq. Miqrendən əziyyət çəkənlər üçün özəl ağrıkəssici vasitədir. Belə ki, miqren ağrıları zamanı bir stəkən çoban yastığı suyu qəhvəli ağrıları aradan qaldırır. Əks təsirləri yoxdur.